En ağır anlarımda belə üzülmədim. Etməyəcəm də, hər şey əladır. Big az axşam aza istinadən xəbər verir ki, bu sözləri əməkdar artist Tunzalə Əliyeva Zaurla Günaydın proqramında deyib. Xərçəng xəstəliyindən əziyyət çəkən Topbuş bacı ləqəbli aktrisa vəziyyətindən söz açıb. Hər şey yaxşı olacaq. Xəstə insanlar çoxdur. Onkologiyaya girəndə yaylığımı çıxarıram. Orada insanlar var ki, parik qoyurlar. Deyirlər, biz tanırıq. Siz necə belə gəzirsiniz? Mən tanmıram. Nə edim?